Gün sona çatır. Günün ən qaynar başlıqları, bölgənin və ölkənin gündəmi, ən son yeniliklər, mütəxəssislərin şərhləri ilə hadisələrə bizimlə yaxın olun. Nicat Quliyevin təqdimatında. Salam, aktual ekranı izləyirsiniz. Dünyada bir çox proseslər yaşadığımız ana təbiətə, ekoloji mühitə müxtəlif cür təsir edir. İstər antropogen təsirlər olsun, istər digər təsirlər olsun, nəticə itibarilə yaşadığımız mühitin havası, suyu və digər mənbələri çirklənmiş olur. Və bu prosesə təsir edən amillər vardır. Təsir edən daha doğrusu dövlətlər vardır. Hansı ki, bu prosesin qarşısını kifayət qədər asan şəkildə almaq olar. Amma bunun üçün nə etmək lazımdır? Ciddi fəaliyyət göstərmək lazımdır. Mövzu ilə bağlı müzakirəmizi studiyamızın qonağı, ekoloq Elnarə Seydova ilə aparacaq. Elnarə xanım, xoş gördük verilişimizi. Xoş gördük. Elnarə xanım, ilkin olaraq ekoloji, tarazlıq dünyada niyə pozulur? Bu məsələyə diqqət edəcək. İstər antropogen təsirlər, istər digər təsirlər. Əsas dayanaq biz antropogen təsirin üzərində. Hansılardır bunlar? Deməli, ilk öncə onu demək istəyirəm ki, ekologiya çox mürəkkəb bir fəndir, elmdir və müasir elmdir. Yəni, 19-cu əsrin sonunda, hətta 2-ci dünya müharibəsindən sonra formalaşmağa başlayıbdır. Ekoloji tarazlıq niyə pozulur? Ekoloji tarazlıq canlı aləmlə cansız mühit arasındakı əlaqələrin, lap sadə dildə deysək, pozulması deməkdir. Buna səbəb, dedik ki, yeni yaranan elmdir, yəni antropogen təsirlərdir. Antropogen təsirlər günümüzdə müxtəlif istiqamətlərdə ola bilər. Burada, deməli, əhalinin artımı, yaşayış məntəqələrinin çoxalması, sənayenin inkişafı, atmosferin, suyun, havanın, torpaqların çirklənməsi, deqradasiya uğraması, yəni bu istiqamətlərdə ola bilər və antropogen təsirlər günü-gündən artmağa başlayır və bunu təhdidləyən əsas amillərdən biri də bugün bizim regionda və ölkəmizin qarşılaşdığı müharibələrdir ki, yəni dedik ki, buradan da qeyd elədik ki, 2-ci dünya müharibəsindən sonra ekoloji tarazlığın pozulması daha da güclənibdir. Bax, bu cür bunu şərh eləyə bilərik. Bugün də həmin müharibələrə bənzər müharibələr gedir, regional və qlobal anlamda ocaqlar mövcuddur və deyə bilərik ki, bu müharibələr də ekoloji mühitin pozulmasına, çirklənməsinə, təbiətin korlanmasına gətirib çıxarır. Doğrumu? Bəli. Yəni, burada həm hərbi sursatlardan istifadə olunması, həm də bir ölkənin digər ölkəyə qərəzli münasibətdə yanaşması, bu cür qiymətləndirə bilərik, özünü düşünüb başqalarını düşünməməsi, yəni bu müharibələr bu cür təsir edir. Amma qlobal miqyasda, yəni götürsək, bu sənayenin inkişafı və əhalinin durmadan artması ekoloji tarazlığın pozulmasına gətirib çıxarıbdır. Və biz elə bunun nümunəsi barədə irəliyən dəqiqələrdə məlumat verməyə çalışacağıq. Amma hal-hazırki vəziyyətdə istərdim qeyd eləyək. Cənubi Qafqazın ekoloji mühiti necədir bugün? Bütün dünyada olduğu kimi Cənubi Qafqazda da ekoloji mühit anbaan dəyişir və mənfiyə doğru bəzi nüansları qeyd etmək olar. Burada deməli Gürcüstanın, elə ölkəmizdə də sənayenin, məsələn biz neft ölkəsi, inkişafı və ən əsası isə regionda Ermənistanın ölkəmizə qarşı törətdiyi ekoloji terrordur ki, bunun üzərində biz 30 ildən artıq da bizə qarşı elan olunmamış müharibə aparır və bu müharibənin hərbi tərəfindən başqa bir də ekoloji tərəfi vardır ki, bu Cənubi Qafqazda ekoloji mühitin pozulmasına çox böyük mənfi təsir göstərir. Burada transərhəd çaylardan istifadə, atmosferin çirklənməsi, deməli sularımıza tökülən zərərli tullantılar və ən əsası Xəzər dənizinin çirklənməsi və bu Cənubi Qafqaz regionundan demək olar ki, çıxaraq daha böyük bir miqyası əhatə etməyə başlayıbdır. Və xüsusilə qeyd etmək lazım ki, işğal altında saxladığı 30 il müddətində Azərbaycan torpaqlarında Ermənistan ciddi ekoloji terrorla məşğul olurdu, hansı ki, dağ mədən sənayesinin kobud şəkildə istifadəsi, heç bir qaydaya riayət olunmadan ətrafın çirklənməsi və bu proses Azərbaycana qarşı törədilmiş bir ekoterror idi. Doğru mu? Bəli, deməli, bu həm bizim dağ mədən sənayesindən. Ekoterror nədir? Ekoterror bir ölkənin qanunsuz şəkildə təbii sərvətlərindən istifadə deməkdir ki, Ermənistan da bu bizdə olan faydalı qazıntı yataqlarından 30 il müddətindədir ki, qanunsuz şəkildə istismar eləyir. Həmçinin, deməli, bizim yüzlərlə hektar meşələrimizin qırılması, hansı ki, işğal, yəni keçmiş
işğal olunmuş ərazilərdə deməli burada endemik bitkilər, qiymətli endemik bitkilər var idi ki, məsələn aldığımız məlumatlara görə o endemik bitkilər qırılıb və bir sıra xarici şirkətlərlə əlaqə qurularaq onlar istehsala cəlb olunubdu. Sularımızın çirkləndirilməsi, yəni bunu müəyyən hüquqi normalarda deyil, qanunsuz istismar etməklə həmin tullantıların vasitəsilə sularımızın çirkləndirilməsi və bir də onu qeyd edeyim ki, bu ekoloji terror və ekoloji problemlərin qarşısında yəni rədd olunmuş dünya dövlətləri tərəfindən buna qəti şəkildə imkan verilmir. Minaların bastırılmasıdır ki, 30 il müddətində Azərbaycan işğal olunmuş torpaqlarında Ermənistan bu ekoloji terroru da həyata keçiribdir. Və həmin torpaqlar artıq yararsız hala gəlibdir. Bugün həmin ərazilərdə bir çox ərazilər mövcuddur ki, işğaldan azad olunmuş ərazilərdə hal-hazırda minalanmış sahə kimi qalır və əkinə yararlı vəziyyətdə deyil. Elə mövzu ilə bağlı müzakirəmizi davam etdirəcəyik və deyə bilərik ki, bugün QHT-lərin iştirakı ilə eyni zamanda Bakı şəhərində Environmental Protection First koalisiyasının bir briefingi var idi. Həmin briefingdə açıqlamalar oldu. İzləyək açıqlamaları davam edəcəyik. Ermənistan məlum olduğu kimi ESPO konvensiyasının üzvüdür. Yəni qonşu ölkələr olaraq Azərbaycan Respublikası da, Gürcüstan Respublikası, Türkiyədə hansı Ermənistanla həmsərhəddir bu deməli ESPO konvensiyasına qoşulublar və o konvensiya qoşulduqlarına görə bu respublikalar hər biri transsərhəd kontekstdə ətraf mühitin qiymətləndirilməsi üzrə hər bir ölkənin öhdəliyi var. Yəni bu ölkə əgər özünə qonşu olan ölkənin sərhədinə yaxın ərazidə hər hansı bir sənaye və ya iqtisadi fəaliyyəti həyata keçirəcəksə, bununla bağlı mütləq şəkildə nəinki öz ictimaiyyətinə, həmçinin o qonşu ölkənin də həm ictimaiyyətinə, həm də hökumətinə ətraf mühitə təsirin qiymətləndirilməsi beynəlxalq standartlara uyğun olaraq hesabatının, yəni bu hesabatlar dünyada geniş tətbiq edilir, hesabatını qonşu ölkəyə təqdim etməlidir. Lakin Ermənistan tərəfindən bütün bizim bu çağırışlara heç bir məhər qoyulmur, yəni saymaz yana yanaşılır. Koalisiyanın tələbi ondan ibarət ki, Ermənistan həmin ərazilərdə xarici investorlar, xüsusilə qərb ölkələrindən olan böyük şirkətlər, investorlar, bu bilirsiniz ki, o Ermənistanın iqtisadiyyatının o qədər gücü yoxdur bu yatırımlar için və o xarici investorlarla birlikdə bu layihələri ilə bağlı müqavilələrini müzakirə edir, qərarlarını verir, amma Azərbaycanın vətəndaş cəmiyyətinin bu narahatçılığı ilə bağlı ifadə olunan bəyanatlara heç bir geri dönüş və yaxud da bir mövqe bildirmir. Və bu da bizi koalisiya olaraq daha da öz mübarizəmizi kəskinləşdirməyə məcbur edib. Elnarə xanım, fikirlər də çox önəmli idi briefingdə biz izlədik və deyə bilərik ki, Ermənistan işğal altında olan ərazilərdə həmin prosesi aparırdı keçmiş dönəmdə. Hal-hazırda isə öz ərazisində kifayət qədər çirklənmə həyata keçirir, çaylı transsərhəd çaylarının və digər çayların çirklənməsini həyata keçirir. Bu proses necə baş verir? Hansı mənbələr hesabına baş verir? 2017-2020-ci illər müddətində Azərbaycan ekoloji monitoring aparır Azər Sky Stop 6 peyçi vasitəsilə və bunun nəticəsində ekoloji monitoring xəritəsini tərtib etmişdir. Həmin ekoloji monitoring də Ermənistan ərazisində təbii ki, aparır. Həmin ekoloji monitoring də Ermənistanda əsasən aktiv olan 26 dağ mədən sənayesi kombinatının ətraf mühitə vurduğu təsir və coğrafi yayılması öz yerini tapıbdır. Və briefingdən də aydın olduğu kimi Azərbaycanın məqsədi bu monitoringə dünya dövlətlərini cəlb etməkdir. Deməli, bu nədir? Ermənistan əsasən burada məsələn Amuldağ və digər yataqlarda sionogen texnologiyalardan istifadə edərək faydalı qazıntı yataqlarının istismarını qiymətləndirib Azərbaycan monitorinqdə. Bu nədir? Deməli sionogen texnologiyalar dünyada rədd olunmuş, qəti şəkildə qadağan olunmuş texnologiyadır. Bu əsasən qızılın idxalı, ixracı, istismarı ilə bağlı olan bir texnologiyadır və bu əsasən yeraltı sulara və ətraf mühitə ciddi təsir göstərir.
göstərir. Onda qeyd edeyim ki, bir ekoloq kimi yeraltı sular ən gec təmizlənən sulardır. Məsələn, atmosferdə sular ildə 30 dəfə, 40 dəfə təmizlənir. Amma yeraltı sular 3000 ildən bir təmizlənir. Ona görə də deməli, bu texnologiya dünya dövlətləri tərəfindən rədd olunmuşdur və digər tərəfdən isə istismar olunan yataqların tullantıları Ermənistanda bir sıra çaylar vasitəsilə bu Razdan Zənci çayı, Oxçu çay, Debedi çay və digər çaylar vasitəsilə deməli, Araz və Kür çaylarını axıdılır ki, bu da region üçün ciddi ekoloji problemlər yaradır. Bəs necə olur ki, Ermənistanda bu qədər ekolojiya çirkləndirilir və heç bir hüquqi təşkilat müdaxilə etmir? Hətta ötən müddətdə biz müşahidə elədik ki, Naxçıvanla sərhəddə Arazdayan ərazisində bir yeni zavod qurulurdu. Hələ bu Azərbaycanın etirazı nəticəsində dayandırıldı və başqa bir yerə köçürüldümü və yaxud da ki, ümumiyyətlə fəaliyyəti dayandırıldı. Bəs bu proseslərə necə dayandırmaq əvəzində dəstək verən ölkələr var? Bəli, deməli, bu prosesləri dayandırmaq əvəzində dəstək verən dünya dövlətləri var ki, həmin Ermənistan ərazisində bu yataqların istismarına böyük miqdarda investisiyalar qoymuşlar və dəstək verirlər. Amma digər tərəfdən Ermənistan bir sıra, məsələn, Azərbaycan bir sıra ekoloji təşkilatlara və konvensiyalara imza atıbdır müstəqillik qazanandan sonra. Məsələn, 1992-ci ildə transsahət çayların və göllərin çirklənməsinə qarşı mübarizə tədbirləri görmək üçün BMT-nin konvensiyasına qoşulubdur. Amma bu günə qədər Ermənistan bu konvensiyaya imza atmayıbdır. Məsələn, Azərbaycanın və GHT-lərin bu gün ən əsas məqsədi ilə Ermənistanın həmin konvensiyaya qoşulmasıdır. Bu da təbii ki, məqsədlidir. Çünki bizim transsərhəd çayları həm çirkləndirir, həm də Ermənistanın Azərbaycana qarşı törətdiyi müharibədən daha çox hərbi terrordan daha çox ekoloji terror onun su ehtiyatlarından qeyri-rəsmi istifadə etməsidir. Yəni, transsərhəd çaylar bilirsiniz ki, hüquqi normalar əsasında formalaşır. Onu deyim ki, Azərbaycan su ilə ən az təmin olunmuş ölkədir regionda. Məsələn, Gürcüstandan biz su resursları ilə 8 dəfə az təmin olunmuşuq və adam başına 1000 kub metrdən az su düşürsə, sən həmin ölkə su resursları ilə qıt təmin olunmuş, az təmin olunmuş regiondur ki, Azərbaycanda da bu 1000 kub metrdən az düşür. Hələ Naxçıvana gəldikdə isə bu rəqəm daha da azdır. Və Ermənistanın transsərhəd çaylardan qeyri-rəsmi istifadə etməsi, hüquqi normalardan kənar istifadə etməsi. Məsələn, bizim Arpa çayın suyunun 40%-dən çoxunu Ermənistan öz ərazisində istifadə edir ki, bu da bizim üçün çox böyük, yəni müharibədən ağır ekoloji nəticələri gətirib, neyir, çıxarır. Bunun üçün nə etmək lazımdır? Bunun üçün əsas bu konvensiyalara qoşulmalıdır. Bayaq qeyd etdiniz ki, Environmental Protection First koalisiyası bir ildən artıqdır ki, Ermənistan üzərində müşahidələr aparır, monitorinqlər aparır və Arazdəyəndə bu zavodun tikilməsinin qarşısını alıb buna, yəni ən çox dəstək verən GHT-lərdir ki, yəni Azərbaycanda olan GHT-lərin bu sahədə fəaliyyətinin gücləndirilməsi və dünya ekoloji təşkilatları qarşısında məsələ qaldırması ən əsas şərtlərdən biridir. Biz GHT-lərin gücünü elə 2-ci Qarabağ müharibəsi ərəfəsində gördük, hansı ki Azərbaycanın həmin dönəmdə işğal altındaydı əraziləri və o ərazilərdə dərin çirklənmə işləri aparılırdı və GHT-lər buna qarşı bir mübarizə tədbiri həyata keçirdi. Mən sizə deyə bilərəm ki, heç bu fəaliyyət dayanmayıb da, dayanmayacaq da GHT-lərin fəaliyyəti. Çünki ekoloji çirklənmə nə qədər vardırsa, ekologlar hər zaman, mən düşünürəm ki, ayaqda olmalıdır. Bu prosesin qarşısını almaq üçün müxtəlif tədbirləri əl atmalıdır. Doğru mu, Elnarə xanım? Bəli, onu qeyd edeyim ki, mən özüm də bir GHT-nin üzvüyəm. Naxçıvanda 2 dənə bu sahədə, ekoloji sahəsində yaranmış GHT varsa, biri də bizim qeyri-hökumət təşkilatıdır. Ekoloji və ətraf mühitin mühafizəsinə dəstək. Bəli, burada maarifləndirmələr aparılmalı. Dünya dövlətlərində olan digər GHT-lərlə yəni, daim əlaqə qurmalı birlikdə və regionda olan bu ekoloji mövzular, ekoloji problemlər haqqında daim dünya birliyini məlumatlandırmalıdırlar. Və bir də onu qeyd edeyim ki, Naxçıvan Muxtar Respublikası həm də Türk dünyasının bir qovuşacağı məkanda yerləşir və Ermənistanın bura qarşı ekoloji terroru daha qabarıq şəkildədir. Bu, bizim transsərhəd çayların çirkləndirilməsi, ən əsası Zənci çayı, məsələn, bu Ermənistanın çirkləndirdiyi çaylar sırasında Oxçu çaydan da birinci yerdə tutur. İkinci Oxçu çay, üçüncü isə Debedi çaydır. Zənci çayı, Mesomor Atom Elektrik Stansiyasının Ermənistanda yerləşən o 26 aktiv olan dağ mədən sənayesi kombinatlarının tullantılarının çirkləndiriciləri, yəni bunlar daha çox Naxçıvana daha çox öz təsirlərini göstərir. Nəinki digər regionlarımıza bunu bu cür qeyd eləsək, qeyri-hökumət təşkilatları bu sahədə
daha aktiv davranmalıdır. Biz bu barədə, Naxçıvan barədə ətraflı danışacağıq təbii ki. Siz qeyd elədiniz GHT-lərin fəaliyyəti barədə. Monitorinqlər təşkil olunmalıdır. Həmin monitorinqlərdə Azərbaycan qrupları iştirak etməlidir. Çünki ərazimizə axıdılan çayların, belə deyək, transsərhədi çayların hansı dərəcədə nə ilə çirklənliyini biz bilməliyik ən azından və yaxud da qarşısını almalıyıq. Doğru mu Elnarə xanım? Bəli, yəni monitorinqlər təşkil olunmalıdır. Onu deyim ki, məsələn, Azərbaycanda su ehtiyatlarının 72%-dən çoxu kənarda formalaşır. Bizim su ehtiyat Araz və Kür çayları vasitəsilə və digər çaylar vasitəsilə kənarda formalaşır və bu çayların çirkləndirilməsi ölkəmizə çox böyük təsir göstərir. Burada əsasən Türkiyə Respublikası, İran İslam Respublikası və Araz və Kür çaylarının axıdıldığı Xəzər dənizi, onu deyim ki, bir ay müddətində bu çirkləndiricilər bütün Xəzər akvatoriyasına yayılır. Mən bunu deməli qeyd etmək istəyirəm ki, dünya dövlətlərindən çox Türk dövlətləri, Türk birliyi yəni bu işə də bicayına qalmamalıdır. Burada da öz səsini çıxartmalıdır bu çirklənilən çaylara və Xəzər dənizinə qarşı öz sözünü deməlidir. Yəni bunu da qeyd etmək istəyirdim. Təbii ki, biz Türk dünyasının bir üzvü olaraq ilk olaraq bu məsələyə münasibət bildirib, belə deyək, digərlərində bu məsələ ətrafında belə deyək, müzakirələrə cəlb edəcək. Briefingdə açıqlamalar oldu, elə həmin açıqlamalardan izləyək, davam edəcək. Artıq bizim köçkün olan vətəndaşlarımız geriyə dönməkdədirlər. Və bu məsələdə onu tələb edir ki, geriyə döndükləri ərazilər, yurtlar, ocaqlar tam təhlükəsiz olsun. Yəni, ətraf mühit, çevrə həmin yerlərdə tam təhlükəsiz yaşayış üçün demək, uyğun olsun. Ümumiyyətlə, Ermənistanda 940-dan çox mədən var. Müxtəlif mədən. Misal üçün, o bizdə kərpiçlə məşğul olanda, o daşlarla, o mədənlərdir, digər, çıngıl və s. Amma metal mədənlərin sayı cəmi o 46-dır. Və bu 46 metal mədənlərində 26 şirkət fəaliyyət göstərir. Dağ mədən şirkəti. Bunlar kimə məxsusdur? Sahibləri ilə Ermənistanın hüquqi şəxslərin reyestri var, dövlət reyestri. Biz ora VPN vasitəsilə daxil olduq. Bütün bu şirkətlər haqqında məlumatları əldə etdik. Yəni, siz də bunu edə bilərsiniz. Bu 26 şirkət, 26 şirkətdən, 12-si Zəngəzurda fəaliyyət göstərir. Yəni, Qərbi Zəngəzurda, Sünik bölgəsində. 12-si Sünik bölgəsində demək, fəaliyyət göstərir və bu mədənlərdə hansı filizlər hasil edilir? Qızıl, gümüş, mis, molibden, sink, bir də qurquşun. Bax, bu altısı həmin demək mədənlərdə hasil edilir. Və bütün bu filizlərin təmizlənməsi, yəni qızılın oradan təmiz halda əldə olunması, gümüşü, misin, hamısı, Amin müəllim dediyi kimi, müvafiq, demək, o kimyəvi maddələrdən, zəhərli kimyəvi maddələrdən istifadə ilə müşahidə edilir. Bu da ilk növbədə natrinin siyanididir. Bu, demək, texnologiya haqqında əlbəttə danışmaq mümkündür, amma vaxt aparacaq. Yəni, sonda bütün bu tullantılar, o filizlərin emalı nəticəsində, tullantılar hara axır? Xüsusi bir ambara. Tullantı ambarlarına. Rus dilində onlara xvostoxranilişi deyirlər, ingilis dilində tailing storage tailing deyirlər. Yəni, ora axıdılır. Bu, böyük ambarlardır. Torpaqda müvafiq bir yer qazılır və ora sadəcə olaraq axıdılır. Düzdür, orada xüsusi hidro membran və s. Onlar hamısı demək orada təmin olunur. Amma həmin ambarlar, Amin müəllim dediyi kimi, mütəmadi şəkildə monitoringə məruz qalmalıdır. Orada o pH göstəricisi var, o ölçülməlidir. Havada nə baş verir? Çünki buxarlanma da var.
Düzdür, bu tullantılar zaman çərçivəsində onlar parçalanır qismən. Amma bir qismi qalır orada və əgər yeraltı sulara axırsa, çaylara daxil olursa, çaylar da gəlir Qarabağ bölgəsinə. Elnar xanım, siz Naxçıvan istiqamətində çirklənmələr barədə danışdınız. Burada ərazinin çirklənməsi, ərazidən qidalanan kanalların, çayların da çirklənməsi vardı və bu ərazilərdə də çirklənmə prosesi həyata keçirir. Bəzən görürük ki, hansısa ərazilərdə ölü balıqlar meydana gəlir həmin çaylarda. Bu prosesi ermənilər niyə həyata keçirir? Yaxşı, bu insan xislətində belə bir ekoterrorun aparılması niyə olmalıdır axı? Deməli, bəli, Naxçıvana qarşı bu ekoloji terror niyə olmalıdır? Çünki onlar öz məqsədləri üçün istifadə edirlər, digər qonşu dövlətləri düşünmürlər. Məsələn, Naxçıvan üçün ən böyük Araz çayının çirklənməsidir. Araz transərhəd çaydır. O, mən bunu Türk dünyasının çayı adlandırıram eyni zamanda. Türkiyə və İran ərazisində o qədər çirklənməyə məruz qalmır. Niyə? Çünki dağlıq ərazidən axır və orada məskunlaşma sıx deyil. Amma Ermənistan ərazisində bu ciddi çirklənməyə məruz qalır. Məsələn, deməli, Cümrüdən Sədrəyə qədər Cedər çay, Varaton, Axuryan və digər deməli çaylar vasitəsilə bu ciddi çirklənməyə məruz qalır. Ən böyük çirkləndirici isə bayaq dediyim kimi Zənci çayıdır. Hələ suyun səviyyəsi aşağı yendiyində, yay aylarında isə su səviyyəsi aşağı yenir, amma çirkləndiricilər eyni miqdarda qalır. Bu gün deyil. Məsələn, 1880-ci ildə 210 milyon kub metr Zənci çayı vasitəsilə Araza çirkli su axıdılıb. Yəni bu Sovetlər Birliyi vaxtından Araza qarşı bu münasibət mövcuddur. Və bu yaxınlarda da deməli mən bir konfransda idim. Naxçıvan Muxtar Respublikasının Səlahiyyətli nümayəndəsi də orada iştirak edirdi və qeyd etdi ki, Şirarxında ölü balıqlar qeydə alınıbdır. Təbii ki, bu da deməli Ermənistanın yaşayış məntəqələrinin tullantısı, bir də dağ mədən sənayesinin tullantılarının həmin ərazidən Araza axıdılmasıdır. Burada deməli zərərli tullantıların, deməli radioaktiv maddələrin, ağır metalların, azot fosfor duzlarının, fenolların, neft mənşəli karbohidrogenlərin, deməli bütün bunların normaları dünyada təyin olunmuş ekoloji normalardan dəfələrlə artıqdır. Və bu da Araza axadalar, Araz vasitəsilə gəlir Araz su qovşağına. Bilirsiniz ki, bu deməli İran İslam Respublikasından bizim bircə istismar etdiyimiz 400 min hektardan artıq əkin sahəsi suvarılır, həm də elektrik enerjisindən istifadə edirik. Burada ciddi ekoloji nəticələrə gətirib çıxarır. Deməli, tədqiqatlar nəticəsində belə məlum olub ki, Araz su anbarında 4 ekoloji zona vardır. Yəni Araz çayının töküldüyü hissədə delta zona və bir də Arazın su anbarından çıxış hissədə götürülən nümunələrdə bu açıq aydın öz nəticələrini göstərir. Və burada bayaq qeyd etdiyim o çayların ki, axıdılır Araz çayına, Yerevan, Cürenevan, Aboviyan və digər yaşayış məntəqələrindən atılan tullantılardır ki, axıdılır digər Arazın qollarına və oradan axıdılır Araz çayına. Burada oksigenin miqdarı demək olar ki, yox dərəcəsindədir ki, bilirsiniz ki, suda olan ən təmizlik göstəricisi suyun, yəni ekoloji problemlərinin ən başında gələn suda olan oksigenin miqdarı o nə qədər azdırsa, su bir o qədər çirkli və ekoloji cəhətdən böhranlı sayılır. Yəni, Ermənistanın bizə qarşı törətdiyi ekoloji problemlər bu cür şərh etmək olar və bundan şərh etmək üçün saatlarla vaxt lazımdır. Çünki yəni, sən onu tədqiq etdikcə, öyrəndikcə daha ağır nəticələrə gəlib dayanır. Təbii ki, bir istiqamətli deyil, bir çox istiqamətli Ermənistanın apardığı bu ekoloji terror siyasəti mən deyərdim buna və bu suya axıdılmış ağır metallar və digər məsələlər birbaşa insan orqanizminə, təbiətə, heyvanlara ziyan vermiş olur, nəticə etibarilə böyük bir kütlə məhv olmuş olur. Elnar xanım, üzr istəyirəm, son olaraq istərdim qeyd edək biz, bəs beynəlxalq qanunvericilik bu barədə nə deyir? Hansı proseslər görülməlidir, hansı addımlar atılmalıdır ki, belə çirklənmələrin qarşısı alınmış olsun?
Bəli, deməli, bir neçə istiqamətdədir, bunu düz deyirsiniz. Araz dəyəndə bu yaxınlarda bir metallurgiya zavodu tikilirdi ki, bu tullantılara araza axıdılmaqdan başqa atmosferə də böyük ziyan vuracaq idi. Atmosferin qorunması isə bütün qlobal problemdir və bu dəqiqədə ölkə gündəminin demək olar ki, ən çox maraqlandıran və ən çox diqqət mərkəzində olan COP29-un Azərbaycanda keçirilməsi, bu əsasən atmosferin çirklənməsi, qlobal istiləşmə bu kimi problemlərə dayanır və deməli, bu zavodun da tikilməsi sırf olaraq atmosferin çirklənməsi ilə bağlı idi. Dünya dövlətlərinin məsələn gördüyü tədbirlərdən biri COP29-dur ki, Azərbaycan ekoloji mühiti ürəkdən dəstəkləyir və dediyim kimi bir sıra konvensiyalara qoşulubdur və COP29-un da ölkəmizdə keçirilməsi bunu bir daha vurğulayır. Qaldı ki, transsərhəd çayların müxtəlif normalar çərçivəsində nizamlanması və istifadəsi, bayaq mən qeyd elədim, yəni transsərhəd çaylar tək bizim çayımız deyil, o bütün regionun çayıdır və bütün hüquqi normalar əsasında bu istifadə olunmalıdır. Ermənistan bu konvensiyaya qoşulmayıbdır, BMT-nin bayaq dediyim kimi imza atmayıbdır və digər, deməli, Metsomor Atom Elektrik Stansiyasının istismarı ilə bağlı dəfələrlə dünya dövlətləri qadağalar qoysa da Ermənistan bunu göz ardına vurur. Bunun üçün, deməli, bu konvensiyaları göz ardına vurmamalı və öz hüququ çərçivədə addımlarını atmalıdır ki, ekoloji problemlərin həlli istiqamətində regionda o da öz sözünü desin və bu qaydalara rəyət eləsin, belə deyək. Təşəkkür edirəm, İlhan xanım, müzakirə üçün fikirlərinizi bildirdiniz, şərhlərinizi bildirdiniz. Xüsusilə önəmlidir bizim ekologiyanı qorumağımız. Çox sağ olun. Mən təşəkkür edirəm ki, belə gözəl, maraqlı bir veriliş üçün. Sonda qeyd etmək lazımdır ki, Ermənistan qoşulduğu bəzi beynəlxalq konvensiyaların heç müddəalarını icra etmir. Amma təbiət bizim evimizdir. Gəlin birlikdə öz evimizi daha da gözəlləşdirək, daha da qoruyaq. Sağ olun, növbəti efir vaxtında görüşənədək.